Booster dozasının vurulması üçün verilən son tarixə 3 gün qalıb. Fevralın 15-indən etibarən booster doza vaksin olunmayanların vaxça sertifikatları etibarsız hesab olunacaq. Məs bu tarixdən sonra girişinə yalnız vaksin sertifikatı ilə icazə verilən obyektlərin qapıları booster dozasını vurdurmayan vətəndaşların üzünə bağlanacaq. Son tarixə 3 gün vaxt qalsa da, hələ də booster doza vurdurmayanlar var. Bununla belə, 3-cü dozanı vurduran kifayət qədər vətəndaş da var. Vətəndaşlar arasında ümumiyyətlə booster doza haqqında məlumatsız olanlar da var. Həkim infeksionist könül İsmayılova insanlar arasında çaşqınlıq yaradan məsələyə aydınlıq gətirib. O qeyd edib ki, Omicron ştamının sürətlə yayıldığı bu dövrdə insanlar öz təhlükəsizlikləri üçün booster doza peyvənd olunmalıdırlar.